Mən Məmməd İbrahim 4 il 1 ay müddətinə şərti cəzaya məhkum olunduq. Təşkilatçı kimi Ayaz bəy ilə Bəxtiyar bəy isə 3 il 7 ay müddətinə şərti cəzaya məhkum olundu. Prosesdə iştirak edən digər təqsirləndirilən şəxslərin hamısı haqqında da şərti cəza hökmü çıxarıldı. Bu hökmdə gözlənildiyi kimi saxta qurama əsaslarla aparılan istintaq prosesi nəticəsində bizə qarşı irəli sürülmüş ittihamın demək olar ki, təkrarı idi. Hökmdə həm tərəflərə münasibətdə, həm də sübutlara münasibətdə hakimin, məhkəmənin qərəzli yanaşması özünü göstərdi. Elektron biraz məsələ o yerdə qaldı ki, əgər 21 gün ərzində apellyasiya şikayəti olmasa, o hökm qüvvəyə minir və biləcəklər çıxarılır. Əgər apellyasiya şikayəti olsa, hökm qüvvəyə apellyasiya qərarından sonra minəcək. Ona görə də apellyasiyanın məhkəməsindən sonra bu biləcəklər çıxarılacaq. Mən elə gəlir ki, indi vəkildən öyrənək biz. Əgər prokurorluq tərəfdən olmasa, yəqin ki, onda çıxarılacaq. Çünki bizim şikayətimiz o biləcəyin qalmasından əlaqədar deyil, bizim şikayətimiz daha da işimizin yüngülləşdirməsindən əlaqədardır. Ona görə də biləcəklər mənə elə gəlir ki, sabahdan biz vəkillərlə məsləhətləşib sabahdan çıxarılmalıdır.